Yemeğe aşık bir insan olarak bu defa poşe yemeklerinden danışmak istiyorum. Artık 4 yıldır poşede yaşıyorum ve az çok yemeklerini tadmışam. Bu hakta bir fikrim var diye düşünürüm. İlk yemeğimiz ve benim de en çok sevdiğim Zupa Ogurkova Kokana. Bu hıyar sıfıdır. Oradan da adını eşiden çok eleyenlere eşidirim ama bir şans verin. Hakikaten bir şans verin. Hele de turşu meze tadını sevirsinizse. Onunla belli olduğu için hıyardan, ancak turşu hıyardan hazırlanır. Polşa'da ümumiyyətlə turşu xiyarların çox növü var. Yəni az duzlusu var, çox duzlusu var, konserve olunmuşu var, kişona dedikleri var. Bu da bundan hazırlayırlar. Və mənim hamısını dadmışam. Demek olar hamısından xoşum gəlir. Çünki turşu ümumiyyətlə şoraba sevən bir insan olaraq bu dördündən xoşum gəlir. Ən az xoşuma gələn konserve olanadır. Salatlara falan qatırlar. Məsələn, bizim ağ salatın içərisində bu konserve olanı qatanda möhtəşəm bir şey olur. Biz səhv normal turşu xiyar qatırıq ona. Bizə gələ xiyar supu dediyim kimi ən sevdiyim sup turş məzədir və bunlar polyaklar bu supun içərisinə biraz kremsi, yəni smetan qatırlar səhv eləmirəmsə. Supun rəngi biraz ağ fason olur ama yəni yiyirəm, yemişəm, su kremli də yemişəm, smetanlı da yemişəm, smetansız da yemişəm. Hamısını sevirəm yəni. Bu qədər də əcaib bir yem, çünki bu supu bizim mətbəxtdən, bizim mədəniyyətdən gələn, sevən çox yoxdur. Məsələn, Fuad bu supu heç sevmir. Xiyar supundan çox danışacağım ama növbəti supumuza keçək. Növbəti supumuz çoxlarınızın sevə biləcəyi bir sup. Rosuldur. Toyuq supudur. Bildiğimiz toyuq supudur. Toyuq bulyonundan hazırlanan, tərəvəzdar olan. Ancaq burada bir şey var ki, məsələn, bunların sup anlayışı da fərqlidir. Bizdə sup necə olur? Kartof olur içində, nə bilim, ət olur, noxud olur, bir şeyler olur da. Bunlarda ama sadece bildiğin sudur. Aslında da baxmışam, necə hazırlayırlar. Bütün tərəvəzləri, əti falan hamısını bir yerə yığırlar. O qaynayır, sonra o qaynanmış suyu süzürlər və o pişmiş tərəvəzlərin hamısını atırlar. Həmin o suyu sizin qabağınıza qoyurlar, onun da içərisinə hazırlanmış makaron, məsələn, qırağda makaron qaynadılar, balaca-balaca sup makaronlar var. Onu qaynadıb bu rosulun içinə, sup dediyimizin içinə qoyurlar və çox, yəni, necə deyim, bizdə bir supu yiyəndə doyursan da, bir sup bizdə bir yeməkdir. Evde heç bir, ikinci bir yemeğe ihtiyacı olmur sup pişende. Ama burada sup yani çok balaca, içi de dediğim gibi doyumcu bir şey olmur. Ama hastalığın çaresi bir suptur, toyuq supudur. Ve ben bunu et yiyende çok yiyirdim. Ama vegetarian olandan sonra bu supun tərəvəz bulyonunda hazırlanmışını yemişim. Dadı o kadar da eyni değil de çok beğenmemiştim aslında. Bence bu supa dad veren o toyuqdur, hinduşkadır. Çünkü bunlar məsələn, bizdə toyuq sup hazırlayanda daha çox mal ətindən yoxsa qoyun ətindən hazırlanır, tam da bilmirəm. Ama toyuqdan çox daha hazırlanmırdı suplar. Ama burada supun əsas şeyi, məsələn, base dedikləri rosuldu. Hatta bazı iş yoldaşlarım, mesela necə eləyir, uşağı olan iş yoldaşlarım, bu gün rosul bişirirler, mesela birinci gün. Ha, sabah o suyu saxlayırlar, sabah su gün, ikinci gün o rosulu pomidorovu, yani pomidor sup edirlər. Yani bir suptan 5 gün ərzində başka suplar pişirip yiyebilirler. Supumuz bizde de olan borştur. Bunlar barşdır. Ve borş bunlarda çok meşhurdu. Hatta Milad akşamında, Christmas Eve dedikleri, Milad akşam, bayram akşamında yedikleri bir suptu. Yine dediğim, yani benim muzdarip olduğum bir dert. Yine getirirler su. Borşu görəndə elə bildim ki, yəqin ki, çuğunduru qaynadıb suyu gətirirlər. Ama elə deyil, həqiqətən bir işləmə, bişirmə prosesi olur. Bunu bilmək, bunun üçün də link yerləşdirəcəm videolardan. Ümumiyyətlə bunu demək istəyirəm ki, bütün yeməklərin linklərini yerləşdirəcəm. Sadəcə olaraq, təəssüf ki, polyak dilində olacaq. Ama hansısınızsa pişirmək istəyirsinizsə, məni yaza bilərsiniz və mən əlimdən gəldiyi qədərilə ingredientləri, tərkibini sizə Azərbaycan dilinə tərcümə edə bilərəm. Bu qədər. Dediyim kimi yenə adi bir qırmızı sütlü çuğundur suyu da elə verirsinizsə. Və onun içərisinə, ama bayram axşamı onun içərisinə belə xəmirdən hazırlanmış düşbərəmsi fason bir pirogi deyirlər bunlar. Uşu deyirlər. Bunlar ki, biraz doyumcu olsun. Mesela 4-5 tane onu atıb onu yiyirlər. Yani o supu elə yiyirlər.
Canan, bir de bizim borçlara bak, içinde kalem, köç, ne bileyim, lavloriz yer bak, her şey var. Bu hemin borcu mesela o tip hazırlanmış bir borç görmüştüm. Aa dedim, bu bizde de böyle hazırlanır. İş yollaşı demişti ki, bu yok, bu bizim borç değil. Ukrayna usulü hazırlanmış borç. Yani bizim hazırladığımız usul Ukraynalara daha yakındı, neyinki Polyaklara. Dördüncü supumuz, bunu hiç tadmadığım, tadmak da istemediğim, yani görende belə görüntüsüne, ya ben tokam dediğimiz bir supu, görüntüsü geleceğini ya buradan ya buradan bilmiyorum. Ve bunun adı Jurek'tir. Bu da Milad Bayramı, bayram akşamı çok yeyilen bir yemektir. Ve bunun içerisine, ne bileyim, etten, kalbasadan, saskadan hazırlayırlar ve qırağına da bir yumurta koyuyorlar. Yani çok da yemeyeceğim, özür istiyorum ama prosim bardzo, but ne chcę to, nie. Bahs etmek istediğim suplar bunlardı. Çünkü benim dikkatimi çeken suplar bunlar olmuştu. Ümumiyyətlə Polşa mətbəxində sup zəngindir. Dediğim kimi pomidor supu var, sonra balqabaq supu var, ne bileyim, qreçka supu var, tərəvəz supu var. Tərəvəz supu çok qəşəngdir, onu çok sevirəm. Və suplar çok çeşitli suplardır, ama bəziləri dediğim kimi sadece sudur. Yani tərəvəzi qaynadı və yaxud da ki əti qaynadı, onun bulyonunu içirsən elə bir. Fərdə stəkanla içəni də görmüştüm. Ona yanlış şok olmuştum. Wow, supu stakanla. Yani bildiğin çığındır suydu da. Neyse, kese indi əsas yeməklərə. Əsas yeməklərdən ilk yeməyimiz Poşa deyiləndə ağla gələn pierogi. Və mənim də çox sevdiyim bir yemək növüdür. Hər cürəsi var. Pieroginin ətlisi var, ətsizi var, peynirlisi var, göbələkli, kələmlisi var, sonra şirin meyvəlisi var, spanaklısı var, peynirlisi, kartoflusu var. En sevdiğim peynirli kartoflu Ruski pierogi dedikleridir. Hamirdan hazırlanmış. Bizim şeker bura formasında bükülür, ama üzerine heç bir şey koyulmur. Hamirin içine dediğim kimi istediğiniz içlikten koyabilirsiniz. Yani vegetarian ve et yiyenler için her cürəsi var. Uşaqlar arasında en meşhuru olan şirindi. Çünkü ben məktəbdə işlədiyim için buradan deyə bilərəm. Və bu şirini də üstünə bir də pesok töküb, ya nə bilim, pudra şəkəri və yaxud da ki şirin smetan töküb yeyirlər. Yəni bildiyiniz şəkər komasına girir uşaqlar. Şirinin heç bir şəkildə sevmirəm bu piroqlarını. Çünki gəldiyim mədəniyyətdən yəqin ki, ən çox sevdiyim piroqi Ruskidir. İçərisində pendirin, kartofun olduğu, spanaqlısı da çox qəşəng olur. Ümumiyyətlə içinə hər şey qoya bilərsiniz. Asparagus var. Onu Azərbaycan cinsi tabla bilmiyorum, onun şəklini buralarda bir yere koyarım. Burada restoran var, sırf piroqi pişirilen yer restorandır. Orada yemiştim, çok qəşəng. Asparagusunu da yəqin bilirsiniz. Yiyəndən sonra neler oldu? Yani şok olduğum bir şeylerden biri de uşaqların makaronu çeleyle yemesi olmuştu. Yani bildiğin makaron, kaynanmış makarondur, üstüne çeleğe koyup yiyirlər. Onu necə yiyirsiniz siz? Pek uşaqlar deyil, ama çox qədimdən gələn bir şeydir, adət ənənədir belə deyir və böyüklər də yer, ama uşaqlar çox yer onu. İkinci yeməyimiz yenə çox sevdiyim bir yemək, plaçqı jemnaçanadır. Bizim bildiyimiz bir yeməyə bənzəmir, ama tərkibi bizim bildiyimiz tərkibdir. Yəni tərkibi bildiyin kartof, un, bir də kartof nişastasıdır. Çox dadlı olur. Onu da bir smetan, xüsusi smetanı var. Ondan yeyirlər. Muazzam bir şey olur. Qızardırlar, o çok qəşəng olur. Sadəcə onun hazırlanma prosesi biraz əziyyətli. Çünki kartof içine çok gedir ve həmin kartoflar da tuyorkadan keçirdib, undan, un nişasta ilə karıştırıp qızartmaq lazımdır. Ama belə dadı çok qəşəngdir. Yani herkesin edebileceği bir resepti demiyorlar. Xala, özellikle de sen bunu eləyə bilərsən uşaqların için muazzam. Üçüncü yemeğimiz ve bize yakın olan bir yemek guampkidir. Bizim bildiğimiz kələm dolması. Sadece bu kələm dolmasının bizim kələm dolmasından farkı odur ki, bunun içerisinde sadece ətdir, düyüdür, bir de səhv eləmirəmsə köçdür. Bizdeki kimi yemeklər var, okey, sevdiğim yemeklər var, ama o derecede özenle, özenle hazırlanmış bir yemekler değil diye düşünürüm. Biraz bunu da necə kələm dolmasının içərisində her şeyi koyuyorlar, ama bunlar da dediğim bu üç
3 ya da 4 ingredientdən başqa heç bir şey yoxdur. Dadını açığı desəm yeməmiş. Ətlə hazırlandığı üçün dadma şansım olmuyor və ət yediyim vaxtlarda da bilmirəm niyə yeməmişəm. Dördüncü yeməyimiz yemədiyim və niyəsini də bilmədiyim bir yemək Bigos'dur. Bigos da yenə ətlə kalbasayla sasika ya da kalbasa. Bunlar kelbasa deyil. Turşu, kələm, göbələyin olduğu bir yeməkdir, üstü bir yeməkdir və bu yeməyi de çox vaxt milad axşamı yeyirlər, amma deyəsən səfirlərimizə vegetarian növünü yeyirlər, çünki bunlar milad axşam, bayram axşamında ətli yeməklər yemirlər balıqdan başqa. Ümumiyyətlə, Polşada bu tərkibi kim tapıbsa ona halal olsun, mən çox sevdiyim tərkibdir. Turşu, kələmlə göbələyi qızartması, bir də soğan. Bu üçü muazzam. Nəyin içərisinə qoyursan qoy, əla olur. Bunlara məsələn paşteçki var, balaca-balaca xəmir şeylər, bilinçik kimi olur. Amma bilinçik deyil, xəmiri bilinçik kimi deyil. Həmin onun içərisində də qoyurlar, onu da məsələn borşla yeyirlər. Kroketi dedilən bir şey var, bilinçik xəmirdir. Onun içərisində turşu, kələm, göbələk qızartması, bir də soğan qızartması. Bu üçünü qoyurlar, çox çox dadlı olur. Yəni bu üçünü bir yerdə denemeniz lazım. Yeməyimiz Polakların ən çox sevdiyi, demək olar həftədə 2-3 dəfə yedikləri kartof püresi və kotlet schabovu. Püresinin çox döyülmüş halının unla, qalet unu ilə falan qızardılmış halıdır. Çox bəsit bir yeməkdir. Ona görə də bütün uşaqlar, bütün Polakların hər evində pişdiyi üçün yəni hər kəsin bildiyi bir yeməkdir. Ümumiyyətlə, Polyak mətbəxi bizim mətbəxə nə dərə, nə hansı səhətdən oxşuyur? Kartofu çox işlətmələrindən. Kartofdan hər şey hazırlayırlar. Kartofu çox xoş duyurlar. Pizza fason bunların zapekankası var. O da çox tatlıdır. Onun da üzərinə hər şeydən biz Polşanın mini pizza versiyonu demək olar. Şəkili buradan qoyacağım. Şirniyyatlarında ən çox sevdiyim və ən geniş yayılmış növ şirniyyat növü olan Ponçkidir, Polyakların donatı. İçərisində hər şey olur, gül mürəbbəsi olur, adi cemlər olur və yaxud da ki, marmalad olur, nə bilim, şokolad da qoyurlar. Bunların çox qəribə bir adəti var. Fevral ayının axırıncı, dördüncü günü deyəsən, səhv eləmirəmsə, Fat Thursday adlı bir adətləri, bayramları var. Bu Fat Thursday'da Ponçki dükkanlarının qabağında uzun bir sıra olur. Sırf o donatı yemək üçün. Daha sonraki şirniyyatımız Sernik'tir. Bu bildiğimiz cheesecake'tir. Ama Polaklar adını Sernik diye koymuşlar. Polşa yeməklərindən bu qədər. Ümid edirəm ki, zövq aldınız və dediyim kimi hər hansısa bir yeməyi pişirmək istəyirsinizsə, mənə bildirməyi unutmayın. Sizə tərkibi göndərəcəm. Hələlik!